hamısı geldi. Meclisimiz düzeldi. Düzeldi. Qonaqlar hamısı geldi. Meclisimiz düzeldi. Düzeldi. Yuxarı başa tez keçin oturun yeyin için. Yuxarı başa tez keçin oturun yeyin için. Tez düzün qədəhləri tez düzün. Çay süzün ay qədəhlərə çay süzün. Tez düzün qədəhləri tez düzün. Çay süzün ay qədəhlərə çay süzün. İşkini tərk etmişim. Çün zərərin dərk etmişim. İçkini tərk etmişim. Çün zərərin dərk etmişim. Çay yolu bindi bizə dost şəninə söylərik dost. Çay yolu bindi bizə dost şəninə söylərik dost. Tez düzün qədəhləri tez düzün. Çay süzün ay qədəhlərə çay süzün. Tez düzün qədəhləri tez düzün. Çay süzün ay qədəhlərə çay süzün. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Xoş gördük hər birinizi. Yenə tam səmimi evimizdən salam Azərbaycan deyir. Salam bütün dünyadan bizi izləyən soydaşlarımız deyir. Xoş gördük hər birinizi. Düşünürəm ki, sağ salamatçılıqla, belə könül rahatlığı ilə siz də mənim kimi çay süzüb oturmuşsunuz evinizdə və bizə baxırsınız. Hava istidir. Nə qədər də kondisioner yansa, ondan sonra nə qədər də qapını pəncərəni açıq qoysaq, o isti bu bir mənalıdır. Çünki havalar doğrudan bu il daha çox istiləşibdir. Amma istidən adama nənəm deyərdi ki, heç nə olmaz. Əsas özünü soyuqdan qoru. Bu da düz söhbətdir. Bugün də elə özünü həm istidən, həm soyuqdan qoruyan, özünü İsmailli dağlarının ağaçlarının altına verib, orada yaşamağa başlayan, Südabə xanım İrəvanlı bizimlə bərabərdir, şairəmiz. Xoş gördük Südabə xanım, necə siz, nə var, nə yox? Çox sağ ol, Samir canım. İsmailinin gözəlliyindən, İsmailinin dağlarından qucaq-qucaq salamlar gətirmişəm. Düz eləmişsən. Təkcə salam gətirməmişsən, həm də tort gətirmişsən. Sən bilirsən ki, evə əliboş getmək olmaz. Əlbəttə, bu bizim doğum evimizdir. Şirinli gətirmişsən ki, burada çayla içəkdə. Tortla çay yayda nətər gedir uşaqlar? Yaxşı gedir, pis gedir? Yaxşı gedir, haçan ki sərin olur otaq. Müşrik bilsə nədir, onu tanıyamazsın, deyir, olsa yaxşı gedir. Mən sizi qoyum, onları qoymuram axı tort yeməyə, deyirəm istidir, səpərlər, sonra adam səpir, çox sinirlər. Ay Samir, qadın əlim, onların dərdini niyə çəkirsən, bu sərin otaqda niyə yeməsinlər? Zarfa deyirəm təbii ki, hürmətli tamaşaçılarımız, Mən təşəkkür bildirmək istəyirəm, Südabə xanım, icazə verirsinizsə. Bugün qonaqlı qaralıyıq. Çox gözəl. Bir müğənni dostumuz da ilk dəfədə evimizdə qonaqdır. Bugün Seyfəddin Əsəd də bizlə bərabər olacaq. Bugün düşünürəm, yaxşı bir gün olacaq. Amma elə mənim kofəm səndir. Sən çay bir iç rahat. Mən balaca təşəkkürlərim var, o təşəkkürlərimi edim. Çünki təşəkkürlərimi etməliyəm. Bizim təşkilatı dəstəklərimizə, Südabə xanım sağ olsunlar, hamısı mənimlə bərabər olublar. Bax, bu evimizə köçəndə bilirsən ki, təmir tikinti işi adamın bütün enerjisini aparır, bütün. Ona görə təşəkkür etmək istəyirəm, elə başlayar, başlamaz. Haradan başlayaq, uşaqlar? Deməli, uşaqlar deyir ki, birinci pərdədən başla, xoşları gəlir bu pərdədən. Südabə xanım, evimizə pərdə zad lazım olsa, denən mənə. İsmailədə pərdən var. Mütləq deyəcəm. Pərdəsiz qalmamsan orada. Monson pərdə mərkəzi var. Bakı şəhərində Heydər Əliyə prospektində. Evinizə istədiyiniz pərdələri, türləri Monson pərdə tül mərkəzindən sifariş verə bilərsiniz. Və bu arada qiymətləri çox ağlınıza gətirə bilməyəcəyiniz dərəcədə ucuzdur, ucuzluqdur orada. Mən təşəkkür edirəm İdeal Xalça evinə, Sədərək Ticarət Mərkəzində İdeal Xalça evi. Evinizə xalça lazımdırsa, Sədərəkdə Şirniyyat Bazarına gedin. Orada bir İdeal Xalça evi var, 18-ci sıranın girişində.
Əlaqə telefonları da belədir. 070-340-85-85. O ki, qaldı yumuşaq qoltuq dəstimizə, bax orada əyləşdiyimiz, bax o masamıza görə mənim xüsusi təşəkkürlərim olacaq. M-Dekora. Yerin rahatdır, Südabə? Çox gözəl. Çox gözəl. Evimiz də gözəldir, yerimdə rahat. Yerində rahat olsun həmişə. M-Dekora təşəkkür bildirirəm. Əlaqə telefonları da 070-630-76-76. Və mən danışmaq istəyirəm sizə Erin jalyuzlarından. Birdən işdi şayətdir. Harasa gedib jalyuz alarsınız. Sonra peşman olarsınız. Çünki mən sizə demişdim və deyirəm. Erin jalyuzları ən gözəl jalyuzların tək ünvanıdır ki, rəng seçimləri çoxdur. Keyfiyyət baxımından onların işinə söz yoxdur. Gəlirlər 2-3 iş günü ərzində Ramin bəy və onun komandası evinizdə bax bu cür jalyuzları quraşdırır, gedir. Onlara da təşəkkür edirəm. Əlaqə telefonları 070-200-62-62. Və əlbəttə ki, kimə təşəkkür edəcəm? Wood Steel mətbəx mebellərinə. Wood Steel mətbəx mebelləri, hörmətli tamaşaçılarımız, faizsiz, zaminsiz, 3-5 iş günü ərzində istədiyiniz mebelləri evinizdə quraşdıra bilir. Klassik, avantqard, modern, heç fərqi yoxdur. Fərq ondadır ki, bunlarda qiymətlər bank yolu ilə ödənilmir. Yəni, bilirsiniz ki, üstünə əlavə faiz gəlir. Bunlarda fərq ondadır ki, zamin lazım deyil, iş yerindən arayış lazım deyil. Bunlarda fərq odur ki, əlbəl kreditdir, daxili kreditdir, nəqd elətdirmək istəyirsinizsə evdə, yəni quraşdırmaq istəyirsinizsə mətbəx mebeli nəqd, kreditlə quraşdırmaq istəyirsinizsə, tutaq ki, 1500 manat pul tutubsa, 750-sini qabaqçan verin, 750-sində ayda 100 manat, 100 manat, 50 manat, 50 manat ödəyin. Həsən bir dinli imanlı insandır. Düşünürəm, o heç kimi naümüt bıraxmaz. Necə ki, bizim mətbəx mebelimizi ən birinci gəldi o efirimizdə qurdu, quraşdırdı, getdi. Təşəkkürlər. Və təşəkkür edəcəm sponsorlarımıza etməmişdən öncə yenə təşkilatı dəstəkçimiz olan Premium Klinikasında çalışan Seyfəddin Əsəd. Bizimlə bərabərdir, artıq bugündən itibarən dünyanı gəzdi, dolaşdı, yaxşıca enerji topladı. Gəldi efirimizə. Deməli, Premium Klinikası Bakı şəhərində 3-cü mikrorayon dairəsindən üzü Şamaxınkaya gedəndə yolun sol tərəfində böyük bir klinikadır. Yəni, oradan gedib istədiyiniz müayinə və müalicədən keçə bilərsiniz. Təbii ki, təbii üsullardan söhbət gedir. Ölkəmizdə bilirsiniz ki, Seyfəddin Əsəd təkdir, təbii üsullarla müalicə həkimi. Əlaqə telefonlarını da görürsünüz. Aşağıdakı telefonlarla əlaqə saxlayın. 055-250-1080, 070-236-1111, 050-635-022. Həm UNESCO Xalq Yaradıcılığı Təşkilatının üzvüdür, həm Yaponiyanın Beynəlxalq UESCA Təşkilatının üzvüdür, həm də Dünya Çin Təbabəti Konfederasiyasının üzvüdür. Bu kişi hər yerin üzvüdür. Ən əsası odur ki, bizim Azərbaycanlımızdır, fəxrimizdir. Təbii üsullarla insanın dərdinə şəfə olan bir həkimdir. Seyfəddin Əsəd, sabah xeyir olsun. Gəlin, doktor. Salam, xoş gəlmişsiniz. Ay, doktor. Necəsiniz? Salam. Evimizə xoş gəlmişsiniz. Mübarək yerimiz, yurdumuz. Evimizi bəyəndim. Çox gözəl. Vallahi çox gözəldir. Hə, belə yerdim ki. Doğrudan gözəldir, baxırsan. İndi adına layiq, özünə layiq. Çox. Doğrudan, hə, doğrudan. Doktor, tamaşaçılarımızla bir salamlaş. Yaxşı enerji toplayıb gəlmişsən. Əvvəlcə, təbii ki, Dünya TV-nin dəyərli Ramiz müəllim başda olmaqla bütün kollektivini salamlayıram. Təşəkkür edirik. Və eyni zamanda Azərbaycanın sevimli aparıcısı, insanların sevimlisi, peşəkar aparıcımız Samir Tanrı. Mən hətta bəzən müğənni də deyirəm, gözəl oxumalı da var. Nə istəsən deyə bilərsən, aktör də deyərsən, müğənni də, hər şey yaraşır. Hər şey götürür belə. Yaxşı marketing, reklam ustası, nə bilim, nə deyirsən. Yəni, nə deyirsən, insanların artıq o sevgi, inam formalaşıb. Təbii ki, dəyəri şairimiz Südabə xanımı görməyə çox şadam. Tağım əllim də olmalı, Tağım əllim, bəli, Azərbaycanın sevimli müğənnisi Tağım əllimi
görməyə şadam. Eyni zamanda təbii ki, ən çox darıxdığım izləyicilərimizdir. Hər birinizi salamlayıram, xoş gördük deyirəm, gününüz uğurlu olsun. Ruzunuz bol olsun, canınız da sağ olsun. Qalan düzələcək. Düzələcək. Ay, doktor, yaman belə dəyişilmişsən. Düzdür, uşaqlar. Adam çoxdan görməyəndə, bir adam görəndə ya pisliyə doğru görürsən onu, deyirsən, anaya mən xarab olmuşsan. Amma siz belə şey olmuşsunuz, belə işıq saçırsınız. Hə, baxın. Mən əvvəllər uşaq vaxtı elə bilirdim ki, həkimlər heç vaxt xəstələnmir, ölmür. Bizim həkim də günü-gündən cavanlaşan həkimlərdəndir. Bilirsən nəyə görə? Antalya'da idi, bütün günü üzürdü. Gəzirdi, üzürdü, yiyirdi. Nə bilim? Gözəldir, bilirsən dünya gözəldir. Siz, indi sizdən başqa kimsə baxır, deyir doktor nə günə qalıb. Niyə bilirsən mi? Hər adam görə bilmir. Hər adam duya bilmir. Hər öz könlünün hərənin nə Allah ona nə veribsə qəlbinə, ürəyinə, onun göz... İnsanlar var, Samir bəy, ciddi xəstədirlər, əziyyət çəkirlər, ondan sonra yeriyə bilmirlər, yiyə bilmirlər, yata bilmirlər. Allah hep bu qədər böyük bir qəlb verib, yenə də insanlara xoşbəxtlik diləyirlər. Belə insanların olması təbii ki, onların şəfa tapması da, yaşaması da hər birimiz üçün çox vacibdir, çox qiymətlidir. Eləcə də sizə də təşəkkür edirəm. Doktor, siz bir çay gətirəm, sonra tağmərimi dəvət edirəm. Nə gətsən gəlir? Sən gətməliydin, təzə evimə gəlmirsən. Südabiyə bax, tort gətirib. Mən də gətmişəm. Mənim üçün gözəl parfümlar gətirib. İşimi bilirəm, gətmişəm. Təzə evə adam əli boş gələr. Mən demişəm buradan, yenə də deyirəm. Eşidin, bilin. Mənim evimə əli boş gəlməyəm. Əli boş deyiləm, Samir bəyim. Zarafat edirəm, sən ayağın, sənin özün. Doktorun, sizə hər şeyi ciddiyə alırsınız. Biz ciddiyə almıram, mən xəbərdarlıq edirəm ki, yəni, rəhli olcunan. Qızım, sən deyirəm, gəlinim, sən eşit. Əldə olu gəlmişəm. Yəni, doktor, mən bir şey söylüyüm, sizin bura gəlişiniz. İndi mən izləyicilərimizə deyirəm ki, kimsə kimsənin evinə gedəndə həmişə əli dolu getsin. Ya əli dolu, ya cibi dolu. Fərqi yox da, heç fərqi yox. Əli cibi dolu getsəniz, yaxşı da. Birin tağı məllimə süzüm, birin də sizin üçün süzüm, çay. Çox sağ ol, çox sağ ol. Doktorumuzun əlaqə nömrəsini görürsünüz. Doktorumuzla əlaqə saxlamaq istəyənlər buyursunlar, əlaqə saxlasınlar Seyfəddin Əsədlə. Və mən Tağı müəllimi də dəvət edeyim, gəlsin, əyləşsin Tağı Salihoğlu, sevimli müğənnimiz. Yox, hələ mahnısın, hələ mahnın neynisən, hələ özün gəl, həmişə oxuyursan da Tağı müəllim. Salam mələkim, xoş gördüm. Salam mələkim, xoş gördüm. Mənə xoş gördüm sizi, necəsiniz, nə var, nə yox? Xeyir olsun. Evimizə xoş gəlmişsiniz. Xəbər eləməmsən, deyəmə, mən də orada gözləyirəm, o bir ev. O köhnə evdir, oradan çıxdım. Bura maşallah, böyük, genişdir, əladır. Bir gün ansambulla gələrsən evimə. O, inşallah, Allahın köməklə. Mən qonaqlarımızı da salamlayıram. Çox sağ olun. Bütün Azərbaycan xalqını salamlayıram. Ekran qarşısında əyləşən baxanlara buradan öz salamını çatdırıram. Təşəkkür edirəm, çox sağ olun, çox var olun. Və hürmətli tamaşaçılarımız, belə deyək də, evimizdə artıq qonaqlarımız yer-beyir oldular. Mən istəyirəm ki, bir nəfərdə özün dərdindən bilirək. Mən onu bilirəm, sən... Hə? Narahat olma, heç nə olmur. İzləmişəm, baxmışam. Özünün dərdindən aparmışam onu. Və hürmətli tamaşaçılarımız, bilirək, Seyfəddin Əsədlə əlaqə saxlamaq istəyənlər, Seyfəddin Əsədlə əlaqə saxlamaq istəyənlər, aşağıdakı telefonu görürsünüz. Bu nömrə ilə əlaqə saxlaş, sən də şokolad ye. Şokolad kimi qızsan, şokolad ye. Biz də Tağım əlimdən bir ifa təqdim edək. Tağım əlim, keçin. Zəhmət olmasa, mikrofon da buradadır. Keçin yuxarı başa bir mahnı. Tağım əlimin oxuduğu mahnılarda gözləyək. Mən sənə layiq olmuşam, əm qızı, mən sənə layiq olmuşam, əm qızı, mən sənə layiq olmuşam, əm qızı.
Səvrimin qərarsa, səvrimin qərarsa oldu, mənə qalan dərd oldu, əmin oğlu yad oldu, mənə qalan
gözəl, ay sən. Getdik Hindistanı da gəzdik. Tanrı Allah, orada bilə Hind vağazları eləmişiz. Çadam istəyir, inşallah eləsin bu musiqi tutarmaz. Azərbaycan da gəzdik. Bölgələrin, Azərbaycanımızın. Bəli, bəli. Necəsiz, Tağım əsr? Sağ olun siz. Bu mahnı oxumanın məqsədi oldu, indi onu. Bir əmvizin qızın ad gündü. Yox, yox. O da gözə hazır. Bu əmvizin mahnısı ilə Samir çox. Cavanlar ailə qurur. Hə, bilirəm. Xoşbaxtdır. Yox, hər birimizin ürəyimizə oturur. Bəli. Mahnı əzbər bilirik. Hə. O sizin sayənizdir. Çox sevilən. Sevim, çox sevilən, çox sevilən. Hələ də sevilir, mən bilirəm. Amma bunu. İndi oxumağımın səbəbini deyərəm. Dinən. Valla istəmirdim də bunu əvvəldən, birazdan sonra deyim, bəlkə açıqlayayım. Birazdan sonra, yaxşı. Amma deyəcəksən də səbəbi. Deyəcəm. Tamam. Hörmətli tamaşaçılarımız, Instagramda da canlı yayın eləmişik. Hə? Nadir, Şirin. Bax, Instagramda da canlı yayındayıq artıq. Bizə buradan da sözünüz sağınızı yaza bilərsiniz. Canlı yayındayıq. Instagramda da doktorla bağlı nə sözünüz, nə söhbətiniz varsa, Seyfəddin Əsəd burada sizi gözləyir. Instagram Samir Bayramlı DTV səhifəsi aktivdir. Efirdən görürsünüz. Amma əsas odur ki, siz həkimimizlə əlaqə saxlayacaqsınız. Ona görə Seyfəddin doktorun telefon nömrələri 055 ilə 250 10 80, 070 ilə 236 11 11, 050 ilə 635 04 22. Instagramda doktor Seyfəddin Əsəd, YouTube-da xüsusi özünün şəxsi YouTube kanalı var. Ondan sonra Instagramda, Facebook-da hər yerdə doktor Seyfəddin Əsəd yazırsınız və bu kişi ilə rahatlıqla təmasa girirsiniz. Əsas odur, dava dərmandan uzaq olun, təbii üsullarla müalicə elətdirin. Əsas önəmli olanı budur. Doktor, Türkiyədə idiniz. Orada əvvəl Ukraynada idi. Ukraynada. Zakarpatiyada. Hə, orada Svalyava deyilən gözəl bir yer var sanırım. Kimlə getmişdin? Dünyanın ən gözəl yeridir. Doktor, tək getməmişdin. Yox, kimlərlə getmişdin deyilən? İki dostum var həyatda. Mənim o bizim hər zaman xaricə gedişimiz bir yerdədir. İndi də elə oldu. Nəsib müəllim və Qasım. Müəllim hansı ki, qaymaq göndərirdi, Gürcüstanın o mənalı Ağamətdən olan Qasım müəllim Gəncə qaymağa göndərmişsə. Sağ olsun. Və biz yəni artıq demək ki, Zakarpatiya Zabsvalyavada meşənin içərisində gördüyünüz günəş yox, orada tamam başqa bir aləmdir. Axşam üşüyürsə, mümkün deyil. Günorta nə inirsən? Günorta da gözəl dağ günəşi qəbul edirsən, dağ günəşi. Və gözəlliyə baxırsan, yalnız baxırsan, gözəlliyi görmək lazım. Eşitdim, yatmırsan orada. Yox, yaxşı eşitmirsən. Yaxşı eşitmirsən. Orada yuxudan gözün açılmır. Durdu. Hə, yuxudan gözün açılmır. Kimsə gəl adamın gözün bellidir. Yox. Sağ salamatsa. Hə, orada sizə bir şey deyim də. Buranın bir müsbət tərəfi də odur ki, insanlar bizim insanları sevirlər. Yəni, Kuranyalılar, Kuranyalılar. Bizi çox sevirlər. Onların... Min bir gecədə kinonun adı. Min bir gecə kinosundan nəfəs alırlar. Çünki orada Ukraynalı xanımlar sultanın baş xanımı olur. Uzun illər də belə olur. Onlar, mən onlara başa saldım ki, biz qohumuyuq, gen qohumuyuq. Hər bir sultan gözəl bir Ukraynalı xanım alıbsa, qaynayıb qarışmışıq. Qaynayıb qarışmışıq, bəli, eyni millətin, eyni qaydada biz qohumuyuq. Qəbul edirlər və bu gün də bizi çox sevirlər. Ona görə və bizimkilər də çox azdır orada. Məsələn, Truskavetsdə çoxdur, Mirgorodda şəkərə görə çoxdur, ancaq burada dediyim kimi, yox dərəcəsində elə biz gedib görkürük və böyük bir qayğı, böyük bir sevgi hiss edirik. Oradan gəldik İstanbula, oradan getdik Antalya. Biraz dediyim kimi, biz getdik İstanbuldan gedən kimi İstanbula güclü sel yağış yağdı. Antalya'da isə gözəl hava, yenə də təbii ki, hər yerdə, indi mən onu eşitdirərəm sizə, bir marojna satan, dondurma satan deyir, hara getdin Paşinyan? Yəni, əzbər bilir. Ağdam bizim, Qarabağ bizim. Bu sözdə deyilən sözləri cənab prezidentin dediyi cümlələri əzbər bilir. İnsanlarımızın sözlərini əzbər bilir və çox çox böyük adam həzz aldı və çəkdim gətirdim ki, bu dondurma satan... Çox istəyirlər. Necə, yəni, yox. Sevinirlər yox. Bizim torpaqlarımız. Efirdən deyilən sözlərin hamısını əzbər bilirlər. Yəni, bizi qədər, bizdən çox sevinirlər ki, Qarabağ Azərbaycandır, Şuşa Azərbaycandır, Xankəndi Azərbaycandır. Allah ürəklərinə görə versin, doktor, nə deyək? Qardaşlarımızdır, başqa bir olamaz. Həqiqətən Allah ürəklərinə görə versin və belə deyək də, ürəyi qəlbi bizlə, bizim dövlətimizlə, bizim ölkə ilə olan
Hər bir kəsi Allah qorusun, Allah pənahında saxlasın. Tamam, rayonda nə var, nə yox? Rayonda gözəllik. Salamla, sülə, şükür Allah. Vallahi... Deyirsən, Ağcabədi deydim, burada deyirdim. Ağcabədi deydim. Sonra vətənimizin hər yeri gözəldir. Valla istəyir Milmuan olsun, istəyir Şirvan olsun, istəyir Qarabağ olsun, istəyir Qazaq Tovuz zonası olsun, ya Balakən. Hər bir tərəfi gözəldir. Hər yerində insanları gözəldir. Həqiqət, təbiəti də gözəldir. Daha çox burada olursan, yoxsa rayonlarda, birə Ağcabədi olursan? Yox, mən Bakıda olam, amma... Yox, bilirəm, indi yay nəzərdə tuturam. Hələ ki buradasan, hə, nə gözəl. Amma Südabə xanım gedib oturub şeydə, sən dilən, doktor. Gözəl İsmaililədən doymaq olsun. İsmaililə əhlinə buradan salamlar. Kürəkənibin oradan bir ev alıb, sağlığına qismət olsun. İsmaililinin, elə rayonun özündən. Geçən bağ, bağça. Gözəl qızım. Çox da yaxşı da qiymət almışsınız, ha, Südabə xanım. Onu elə əli yandımda satırmışlar. 3 ildir. 3 il olur da, yəni 1 il. 3 ildən qabaq almışam. Hə. Yəni 2 ildir gedirik ora belə. Neçə otaqdır? Özündədir. 60 min alıblar. Havayı alıblar. Özündədir. 60 min almışsınız, hə, Üstəbə xanım? Hə, dokument işini çıxmaqla elə. No, hamısı 65-ə oturdu da. 65 min oturdu. Nə gözəl. Baxma, İsmailə Azərbaycanın ən gözəl bölgəsidir. 3 otaq. 4 otaqdır. 2 mərtəbədir? Yox. Padvalı var, alçaqdır, yəni o. Uşaqlar deyir, güzdürəcəksin. Bəzdirində, soruşam da evimizə gəlib, soruşam da harada yaşayırsan. Bəlkə yazıq orada, komada yaşayır, bilməliyəm, sabah qonaq gedəndə. Dörd otaqda. Ürək geniş olsun, mən qonaq açıb sizi qarşılayacaq. Birini ayırırsan mənim üçün, doktordan gələcəm bu yaxınlarda, ona görə soruşam. Müğənnimizi də gətirin. Tağ müəllim də bütün günü oturub Ağcabədidə. Deyir, mən oradan başqa yerə getmirəm. Hər birimiz sevirik, çünki İsmaililə çox gözəl təbiəti və zəhmətkeş insanları, qonaqlarvər insanları var. Və təbii ki, İsmaililə mən çox toylarda olmuşam. Məni çox adam elə bilir İsmaililə, çünki Tovuzdaxdır məsələcə. İsmaililə yaxında ona görə çox tez-tez gedirik dostlarla bir yerdə. Nə gözəl doktor. Hə, İsmaililə gözəl. İsmaililə o meşələri nə deyəsən deyir. Bu arada bütün bizi izləyən, bölgələrimizdən izləyən, maşallah, İnstagramdan da yaman yazırlar bizə. Samir bəy. İrandan salamlar, İrandan arıyorum, İrandan salamlar, nə bilim, rayonlarımızdan daha çox İran İslam Respublikasından yazırlar bizə, Türkiyədən yazırlar və yazan, SMS yazan İnstagramdan bütün izləyən bizim dostlarımızın hamısından təşəkkür edirəm. Verilişiniz çox baxımlıdır, Rostovdan yazırlar bizə, çox sevilən müğənnidir, kim? Baxımlıdır verilişiniz. Çox sağ olun. Cəbrail qəsəbəsindən salamlar var. Yazanlar çoxdur, hörmətli tamaşaçılarımız. Mən reklamlara ayrılacağım indi. Reklamlardan sonra davam edəcəyik. Südabə xanım qəşən şeirlərlə gəlib olacaq. Sonra sponsorlarımızın kampaniyaları haqqında da sizə məlumat verəcəm. Amma doktorun telefonunu yaddan çıxartmayın. 055-250-1080, 070-236-1111, 050-635-0422. Reklamlardır. Ziyalı adam deyil. Davam edirik, hörmətli tamaşaçılarımız. Tağı müəllim reklamlarda mənə bilir. Tərtərdən bir nəfər, Vəli müəllim, hal-hazırda bizə baxır. Düz eləyir. Bax, oturub tərtərdə. Niyə demir mən, Tağı müəllim bugün Samir Gənin evində qonaqdır. Bir qəşəng qoyunun başını kəsirəm, soyuram, doğruyuram. Qəşəng yamış qatığı, motal pendiri. Düz demirəm. Düz demirəm, Südabə xanım. Çağırıram qonaqlar. Hə, çağırıram qonaqlar. Durun, gəlin tərtərə, çəkilişə. Vəli müəllim, Samir, yəni el axsaq qalıdır. Allah ona can sağlığı versin. Can sağlığı versin. Allah uzun ömür. Ziyalı adamdır. Allah qorusun, Vəli müəllimə. Biz Vəli müəllimə uzun ömür, can sağlığı arz edirik. Neçə yaşı var? 70 olar. 70? Vəli, nə yaşdır? Amma maşallah, yaxşıdır, özün yaxşı sağlığı. Yəni, 70 vermək olmaz. Allah ona can sağla versin. Allah eldən obadan ona əsik eləməsin. Tamam, siz də özünüzü pis saxlamamışsınız. Yox, indi mən cavanam. O anadan gəlmə cavandı. Gen, gen. Valla, Südabə, göz dəyməsin. Balaca uşaq idim hələ. Balaca. Bu da balaca uşaq. Tağı müəllim oxuyurdu. Anam gil Tağı müəllimin kasetlərinə qulaq asırdı. Balaca idim, baxcaya gidirdim. Samir, Tağı müəllimin etibarsız mahnısı. Hə, valla. Dillər əzbəri. Necə yaşın var idi onda, Südabə? Cavan qızı idi, mən etibarsız mahnısını dinləyirdim həmişə. Hə,
Ben de balaca uşağı idim, bahçıya gelirdim. Bahçı müəlliməmiz var idi. Suğra müəllimə. Həmişə Tağı müəllimin mahnılarına qulaq asırdı. Bunu bilmirdim axı kimdir. Deyirdi, sevirəm Tağı müəllimdir. Sonra kimlər var idi ayalı o dönemler? Ağdada Şağayev idi. Məhməd Bağır Bağırzadə idi. Baloğlan Baloğlan Sabir. Baloğlan Əşrəfov idi, Sabir Əliyev idi. Temur Mustafayev idi. Temur Mustafayev Tağı müəllimi ilə eyni. Eyni olardı, yaş olarsınız Temur Mustafa, yok. Zarar mı? Ben uşağım idim. Zarar mı deyirəm, deyirəm. Ben şimdi sen deyirsən ki, ben uşağım idim. Orta məktəbdə oxuyurdum, onda Temur əmi... Neçədə oxuyurdun, bilmirsən? 7-də, bəlkə də 6-da bak elə. 6-7. Hələ bəlkə də tez. 6-7-də oxuyursan, deməli 80-dən 15 çıxanda nə qədər qalır? Xatadır. 80, deyir 6'da 7'de, tövbürəm de 80 yaşı var. Ben demirəm, bilmirəm ki, ya o vaxt o dövürüm. Ha, sən dəhşətsin. Bilirsən, yay dərlə heç kim düşmüyor. Ya biz düşmüyor. Yok, doktor, bilirsən ne demək istəyirəm. Başa düşürüm. İnsan özün neçə yaşında hiss edirsə, eləsin o yaşlarda. Bəli, bəli. Adamlar deyir, mənim 80 yaşım var, amma özüm 20 yaşında hiss edirəm. Tamamilə düz. İstəyir həkim olsun, istəyir oxuyan olsun, hansı sahə olsun. O insan üçün gərəkdirsə, o yaşlı deyil o. Yaşlı deyil, bəli. Bəli. Xalq üçün gərəklidirsə, ona yaş vermək ehtiyacı. Xüsusən də sənətkarın, sənətçinin yaşı olmur. Bəli. Olmur, yəni bu düzgün məsələdir. Onlar elə nə yaşda görmüşüksə, o sevgi var. Bugün də Tağı müəllimsin toylarda, məclislərdə, süfrənin yuxarı başında elə. Şəxsən mənim özümə, elə iş adamları, adlarını çəkmək istəmirəm. Məclislərini idarə eləmişəm, toylarını aparmışam. Mənə deyiblər ki, Tağı müəllimi dəvət elə. Deyirəm, doğrudan sevirsiniz Tağı müəllimi, bir xanım var idi iş adamı, adını çəkmək istəmirəm. Deyir, biz onun o əmi qızı, əmi oğlu mahnısı ilə ailə qurmuşuq. Həqiqətən. Deyir, əmi qızı, əmi oğlu mahnısı ilə ailə qurmuşuq. İzləyirsə o xanım mən, bir dəqiqə yazacaq mənə. Tağı müəllim gözəl sənətkardır. Mahnıları, trend, mrend, onlar hamısı boş şeylərdir, inanın. Trendsiz, internetsiz, illərdir dinlənilən, illərdir izlənilən. Bir sənətkarlı Tağı Salih oğlu. Allah var etsin. Samir, Vəlim əlimə can sağlığı. Uzun ömür. Amin. Ağsaqqalınıza can sağlığı. Eldən obada nəsk eləməsin, canı sağ eləsin. Amin. Və hürmətli tamaşaçılarımızın bizim yaman soruşurlar bu məhlulu məndən. Tağı, mən bilirsiniz də bu nədir? Xeyr, deyərsən bilərəm. Südabə xan, bilirsən bu nədir? Bax, bu günləri sözün əsr mənasında həm ekologiyadan, həm bizim qidalanmamızdan, qidamız da o qida deyil, ekologiyamız da o ekologiya deyil. Yəni, dövr zaman dəyişib. İndi texnika dövrü zamanıdır, nə bilim, kompüter əsridir, internet əsridir. Yəni ki, bugün çox insanlarımız cinsi zəiflikdən əziyyət çəkirlər. Çox insanlarımız sonsuzluqdan əziyyət çəkirlər. Qabaqlar deyirdik ki, yaşlı insanlarımız, orta yaş nümayəndələri, bugün inanın gənclərimizin əksəriyyəti bu bəladan əziyyət çəkirlər. Həqiqətən əziyyət çəkirlər. Bax, ailə qururlar, övladları olmur, bu problemlə nə bilim, üzləşirlər. Baxırsan ki, normal, sağlam insandır, amma doğrudan bu problemi var. Boşanmalar nə qədər? Bəli, boşanmalar, ayrılmalar nə qədər? Və bu problemi olan insanlarımız bilsinlər ki, bu təbii, orqanik, cinsi fəallığı artıran Südabə xanım, insanda cinsi həvəs yaradan, Tağı müəllim, cinsi gücü artıran, sonsuzluğu aradan qaldıran bizim bir məcunumuz var. Bu məcunun tərkibində olanlardan biz istifadə edirik. Məsələn, bunun tərkibində kişmiş yeyirsən Südabə, bal yeyirsən, əlbət ki. Badam yeyirsən. Yoxdur da sevmirəm. Badam sevmirsən. Bəs çiçək tozu istifadə edirsən? Heç vaxt eləməmişəm. Eləməmişsən. Ondan sonra mumiyə istifadə eləmişsən? Hə. Arı südü istifadə eləmişsən? Eləməmişsən. Ondan sonra... Hamısı var burada. Hamısı bunun tərkibindədir. Bunun avokado. Tərkibində avokado yağından tutmuş, day bunun tərkibində nə yoxdur? Qoz yağı, fındıq yağı, qara çörək otu. Yağı ilə xüsusən bu hazırlanır, onsuz bu olmur. Bu deyir, olar olmazlar var, bax, onsuz bu əmələ gəlmir. Bunu xüsusi sifarişlə Seyfəddin Əsəd hazırlatdırır. Bir qaşıq, yatmamışdan qabaq, çay qaşığı. Bizim bir izləyicimiz götürüb bunu qaşıqlayıb yiyib, öldüm-öldümə düşüb.
bir kaşık yatmamışdan qabaq yiyirsən, o kadar tatlıdır ki adam bir kaşık yiyene sonra Səbəx xanım ikincini de istəyirsən. Ta gör içində nə var. Yiyirsən onunla da inanıram ki sizin o probleminiz aradan qalxacaq və sonsuzluqdan daha əziyyət çəkməyəcəksiniz. Yanımdadır bu. Bir de bizim burada bundan istifadə edəməmsən. O ne tikirlər? Propolis. Bu propolisdir. Təbii propolis. Təbii. Tam antibiotik. Bax o deyirəm, qrip tutma, nə bilim, öskürmə. Koronavirus. Bəx deyirdi, ne? Kürəyimin arası ağrıyır. Həkim mənə masaj yazıb. O masaj lazım deyil. Bundan istifadə edəsən. Samir, sən daha birini deyəndə birini də deyəmə daha. Birini deyir, üçünü eşidir. Üstünə də üçünü qur, altı edir. Bax, sən bundan lazımdır. Hər gün damladırsan suyun içine, o İsmailin bulaq suyunu. Elə kömək eləyir. Güpuldadırsan gedir. Yəni İsmailin suyu. İsmailin olmasa. Orada da ona gəndi gedir İsmailin gəlir tovuzdan su gətirəsədir. Bəbələ suyu olsun. Olar. Suyu olsun. Gözəldir. Doktor, bugün da bax şirniyyət oğruları görsən elə götürürlər ki düşmür. Doktor, bugün xarici Ukraynada da oldum. Bəyəx sözüm yarım çıxdı. Nüsrət Bəxanla şeirimiz olacaq. Emin gözəl bir fon musiqiləri hazırla. Ukraynada da oldum, geldim Türkiye'de de. Daha çok tabii üsullarla müalicəyə hansı ülkede bile müşahid edin ki burada daha çoktu. Oradan da axırını demedim. Axırıncı bir haftada geldim işe çıkmadım, bildim işe çıksam görmeyeceğim, getdim Tovuzda kaldım. Telefonların sönlüydü ama. Bəli. Çünkü yukarı dağ hissesine giden de orada tutmur ona göre. Bu bilirsiniz bu elə bir üsuldur ki. Ukrayna çok qədim zamanlardan bu işle məşğuldur. Arıçılıq da orada çok yüksek seviyede inkişaf edir. Ve təbiyyəti de elədir. Kiyev şəhərinin içerisinde gəzirsən, ilk defa gedində yadımda sual verdim Tağım əlim ki, bura haradır? Dedilər şəhər. Dedim mi, şəhərin içinde meşə olar mı? Elə şey olar mı? İndi bizdə bu ağaç məsələsi problemdir. Toskaves kimi deyil, oran deyilsin. Yox, yox. Kiyev şəhərinin özü. Ha. Dedim ki, yəqin var, belə meşə olar mı şəhərin içinde? Və eləcə də hər yerində, o cümlədən də Zakarpatiyada, o dünyanın gözəl bir nöqtəsi Zakarpatiya. Və orada ayrı-ayrı qablaşdırırlar Sami bəy. Gətirib satırlar, onlar nə bilsin ki, mən bu sahədə anlayışlı adamam. Satırlar bizim o meşə çiçəyinin qurudulmuş çiçəyini, onun meyvəsini, kökünü. Meşə çiçəyini. Doktor, nəyə xeyirdir ki? Hər şeyə. Nevrozlara xeyirdir, ürək damar sistemi xəstəliklərinə xeyirdir, qan təchizinə xeyirdir. Ondan sonra yuxunu dərinləşdirir. Çox qiymətli, ancaq təbii yetişdirmə yox. Təbii meşədə bitən meşə çiçəkləri sahibi. Və təbii bundan başqa da müxtəlif bitkilər ki, hansılar ki onlarda var. Elə bitki var, heç bizdə yoxdur. Və yaxud da ki, ondan başqa da arının müxtəlif məhsullarını satırlar. Özü də çox ucuzluqdur. Meyvə tərəvəzlə çox zəngin bir ölkədir. Və özü də hər yerdə qidalanmalarına xüsusi fikir verirlər. Onların tutaq ki, yedikləri süt türsü məhsulları, qatıq, şor, pendir, smetan. Ukrayna smetanı tamam fərqli bir şey. Ağartı məhsullarından çox istifadə edirlər. Fərqli bir şeydir. Yəni, olduqca keyfiyyətli, olduqca gözəldir. Türkiyədə də min illərlə hər zaman eləsin də qeyd elədiyiniz ki, deyirsən ki, o boyda dünyanı fəth eləyən, 600 il fəth eləyən bir Osmanlı imperiyası günlərlə müharibə aparıb, minlərlə ölü, minlərlə yara, 10 minlərlə yaralı. Onun onda tibb universiteti yox idi, o həkimlər yox idi, müasir tibb yox idi. Onu sağaldan nə idi? Bunları sağaldan ənənəvi tibb idi. Ənənəvi tibb idi ki, orada onlar götürürdülər, müxtəlif bitkilərdən ağrı kəsicilər hazırlayırdılar, yara sağalcılar hazırlayırdılar, duz qovucular hazırlayırdılar, yuxu gətiricilər hazırlayırdılar, ürək damar sisteminə kömək edirdilər, çapıqları sağaldırdılar. Ona görə də Türkiyədə mən bir neçə ilimdən qabaq çox bahalı qiymətə top qapısından reseptləri ala bildim, həbii bitkilərini. Yəni, vermirlər, bu reseptləri belə. Vermirlər. Vermirlər və insanlar... Həkimlərin resepti deyil, onlarımız. Şahlar, sultanlar. O həkimlərin, bəli, onlara baxan sultanlardır. Onlar Allah vergili olublar, hə, doktor? Həm Allah vergili olublar, həm də böyük bir təcrübə olur. Böyük bir təcrübə olur.
yüzlərlə əlində ölən yaralı, təcrübə toplaya-toplaya nəhəng... Artıq təkmilləşib. Təkmilləşiblər. Həmi də təbii ki, təsəvvür eləyən Türk dünyası və bütün dünya bunlara baxıb, Osmanlı İmperiyası dünyanın çox hissəsini zəbt eləyib və onun əsarətində olub, burada Hind təbabəti da olub, bu da Ərəb təbabəti da olub. Yəni, hər yerə Avropa təbabəti da olub, yığıblar. Özü də sizə bir şey deyim, o sultanlar olduqca aqil adamlar olublar. Və onlar elm adamlarına, birinci, sonra təbii ki, həkimlərə, müəllimlərə, ayrı-ayrı ziyalara çox diqqət, qayğı göstəriblər. Onları yığıblar, ən yüksək səviyyədə yaşadıblar və onların təbii ki, o əməyindən, biliyindən faydalanıblar. Ona görə də, yenə deyirəm, dünyanı idarə eləmək, dünyanı özü də çox ədalətli idarə eləyiblər. Heç vaxt elm adamlarına toxunmayıblar. Heç yerdə, ən yüksək səviyyədə diqqət göstəriblər. Çinolarda da görürük, tarix əsərlərində də var. Yəni, Türkiyədə də olduqca zəngindir. Tovuzda da ki, bizdə adamlar çox, bu məsələdə çox qəribədir, Samir bəy. Yəni, insanlar bir mənalı şəkildə keçmişdən qalan o dediyimiz sulu xəncəli, əvvəli listisi, xəncəli, ondan sonra banka qoymağı, ox, göbək salma, göbək salanma, onu yığma, ondan sonra çöp qalma, sonra bir kəndə getmişdim, aşağı quşu kəndi. Qan alma, hicama, dudam oradandı. Elə bir küçüyə döndük, gördüm, yazdı, çöpçü sağda, solda, çöpçü. Ondan sonraki çöp, 5 dənə çöpçü bir küçədə hələ bəhər başında gördüm, dedim, ay Allah. Hə, bu Amerikada çöpçü yox, Çində yox, dünyada yox, Hindistanda, dünyanın yarı-yarı millətən, Rusiyada yox. Ancaq indi kimə desən, az qalır sən öldürür ki, mən apardım, şu an bu olurdu. Doğrudan da kömək eləyir. Çox kömək eləyir. Kömək eləyir fark edir. Təbii üsullarına müalicə edir. Təbii üsullarına müalicə edir. Bizi izləyən tamaşaçılarımız əlaqəni bilirsiniz. Aşağıdakı telefon nömrəsi ilə Seyfəddə Nəsətlə saxlayın. Bir Südabə xanımdan bir şiir təqdim edək. Südabə, dilin gəlsin bir. Seyfəddə müəllimin bu. Biraz əvvəl rayonlarımızın gözəlliyindən danışdıq. Elə biraz ona uyğun bir şiirlə başlayayım da. Məni bu torpağa bağlayan yarın, təmiz məhəbbətin qadasını alın. O sevgi deyilən, o eşq deyilən, o gözəl hikmətin qadasını alın. Polat kimi yumruğu var, sözü var, dar ayaqda bükülməyən dizi var, hər daş altda ocağı var, közü var. Mən belə millətin qadasını alım. Haqdan yazılıbdır bu alın yazım, gül açıb ümidim, gülür murazım. Qeyrətli oğlum var, qeyrətli qızım, bir belə qüdrətin qadasını alım. Sərhədlərim boyu bitən arzuyam, qanım sərhədlərə axar razıyam. Ay Samir, yurdumun şair qızıyam. Bu şeirin, sənətin qadasını alım, bir belə hikmətin qadasını alım. Kimiyə əfsanə, kimə nağıldır? Gözümdən könlümə calanan eşqim. Əl çatmaz zirvədir, açılmaz sirdir. Ümman tək çalxanan, bulanan eşqim. Elə bir ocaq ki, izi silinməz. Əzəli görünməz, sonu bilinməz. Gedəndə soruşmaz, gələndə deməz. Həsrətin oduna qalanan eşqim. Mənim kəfənimdir, mənim arımdır. Ətirli çiçəyim, bəyaz qarımdır. Toyum büsatımdır, qəm otağımdır. Bir nadan əlində talanan eşqim. İrəvan qızının başında tacdır, sədası göylərə ucalacaqdır. Məni əbədilik yaşadacaqdır, dillərdə nəğmə tək dolanan eşqim. Təşəkkür edirəm. Biraz dəli soğudur, biraz damaşı. Hələ yetişməmiş kal məhəbbətim. Boynu bükük bənövşəd elə bil, mənim dil açmamış lal məhəbbətim. Çatıb önündədir son dayanacaq. Hələ də sevdiyin deyən bir ancaq, körpə uşaq kimi məsum, utancaq. Mənim?
mənim canaqları al məhəbbətim. Olsaydı taleyin hökmü əlimdə, dərdim gül açmazdı qara telimdə, dadı damağımda, tamı dilimdə, mənim şirin eşqim, bal məhəbbətim. Südabə, südabə sözümdə ölüncə varam, eşqimi gözümdən düşə qoyaram. Ölüncə qəlbimdə dərin bir yaram, ölüncə qəlbimdə xal məhəbbətim. Mənim gözü yaşlı, lal məhəbbətim. Təşəkkür edəm Müstəfa xanım. Dostlar, bir kampaniyamız var. Kampaniyalarımız haqqında doktor bəlkə də xəbəriniz yoxdur. Yox. Bizim bir cehizlik kampaniyamız var. King Məişət Avadanlıqlarından. Bu yaxları bir nənə də mənə yığmışdı. Deyir, haradan yığmışam? Bakının Saray qəsəbəsindən. Deyir, Samir, olar mı? İndi olar olmazı mən bugün dəqiqləşdirəcəm sizə. Cehizlik kampaniyamız var, doktor. Bir toz soranın qiymətinə, yəni 399 manat vermək şərti ilə sizə bir toz soran, bir şirə çəkən, bir ət çəkən, bir ütü, sonra bir üçü birində blender. Aha. Doktor, təsəvvür elə, gələn götürür aparır da buradan bunu. Hər gün yeniləyirik. Baxın, bu üçü birində həm blenderdir, həm kofe markadır, həm nə bilim, mikserdir. Üstə gəl bir çaynik. Bu, bir tostoranın qiymətinə, bu sadəcə bir aylıq bir kampaniyamızdır bizim. Bir tostoranı, məsələn, gedib oradan 399 manata alırsınız. Amma biz 399 manata, deməli, 2, 4, 5, 6 məişət avadanlıqlarını sizə hədiyə edirik. Gözü. 399 manata bilirsiniz ki, bunların hamısı Hausberg, King, hamısı Alman, Türk, o cümlədən Fransız məişət avadanlıqlarıdır. Evdə elə mətbəxinizdə bütün elektrik avadanlıqlarını dəyişmək istəyirsinizsə, bizdən sifariş verə bilərsiniz, bu kampaniyadan yararlana bilərsiniz. Bu bir möhtəşəm kampaniyadır. King Məişət avadanlıqları yerləşir Sədərək Ticarət Mərkəzində, Şirniyyat Bazarında, 19-cu sıranın girişində, 162-163 nömrəli mağazada. Təşəkkürlər Kingə. Bizim digər bir kampaniyamız var, onu da bugün gələndə Samir mənə söylədi. İstanbul Senator Kombi Radiatorlarından. Nadir, zəhmət olmasa çəkək. Kim evinə kombi çəkdirmək istəyirsə, hörmətli bizi izləyən tamaşaçılarımız, sizə bir şad xəbərim var. Əvvəla kombini, radiatoru biz sizə kreditlə veririk. Tutaq ki, 3000 manatlıq kombi radiatoru çəkdirir evinə doktor. Ayba 100 manat, 100 manat ödəyəcək və yaxud 3000-in 1500-ünü ödəyəcək, 1500-ünü salacaq kreditə, daxili kredit da. Banka getmirsən, faiz ödəmirsən, iş yerindən araş, bunların heç biri yoxdur. Və əgər çəkilməyini də bu deməli mağazaya həvalə eləyirsinizsə, çəkiliş xərci pulsuz, lazım ola biləcək borular, bir ələm aynı oyun lazımdır da, bilirsiniz, kranlar lazımdır, su krantları lazımdır, o tək ondan bitmir ki radiatorlar, onların başının buracaqlarıdır, borularıdır, hamısını pulsuz veririk. Ustaları da pulsuz veririk, ustaları da pulsuz veririk ya. Bütün boru xəttini də pulsuz veririk sizə, bu da bir kampaniyadır, bir ay keçərlidir, bir aydan sonra bu kampaniyamızda olmayacaq. Deməli, Sumqayıtda, Daş Bazarında onların mağazaları var, 18-ci mikrorayonda. Oradan da gəlib əlaqə saxlayıb maraqlana bilərsiniz. Sədərə Ticarət Mərkəzində, Tikinti Bazarında, orada onların böyük bir mağazaları var. Bir də Qubada, Asant Xidmətin yanında, yəni Heydər Əliyev Prospektində digər bir mağaza var ki, oradan da gedib ala bilərsiniz şimal bölgəsində yaşayanlar. Təşəkkürlər. Tağı Salihoğludan yenə bir ifa. Ardınca reklamlara ayrılacaq. Ayrılandan qaydanda mən sizə daha iki sponsorumuz haqqında, onların da kampaniyaları var. Bu haqda da sizə məlumat verəcəm. Tağ mənim, buyurun, keçin.
başımı. Sen mənə layla de, mən yatımana. Dizlərin üstünə qoyum başımı. Sen mənə layla de, mən yatımana. Çağır gəlsin bacı, həm qardaşımı. Sen mənə layla de, mən yatımana. Çağır gəlsin bacı, həm qardaşımı. Sen mənə layla de, mən yatımana. Seni kocalttı bak bir yanda. Sen aklı olmuşsan bense bir ada. Dünya seni kocalttı bak bir yanda. Sen aklı olmuşsan bense bir ada. Senin bir ağaç altta. Sen mənə layla de, mən yatımana. Bahçamızda senin bir ağaç altta. Sen mənə layla de, mən yatımana. Ana, sen mənə layla de, mən yatımana. Ana. Kaldım.
hörmətli tamaşaçılarımız, reklamlarımız bitdi. Qayıtdıq, Tağım müəllim bizi biraz kövrətdi. Allah bütün analara can sağlığı versin. Dünyadan amin, köçənlərə amin. Allah rəhmət eləsin, nur içində yatsınlar. Ümumiyyətlə, valideyn heç vaxt övladlar üçün ölmür, övladlar da valideyn üçün heç vaxt ölmür. Onlar həmişə o qəlblərdə, o könüllərdə yaşayırlar. Bu bir mənalıq belədir. Tağım müəllim, biz indi doktorla bu migren xəstəliyinə, zob xəstəliyinə danışacağıq. Çünki bilirsiniz ki, ölkəmizdə, tək ölkəmizdə deyil, dünyada migren xəstəliyinin müalicəsi ilə bağlı Seyfəddin Əsədin yanına gələn insanların sayı hesabı gündən günə artır. Bəxtlər demişdiniz, bir açıqlama verəcəm, heç vermədiniz o açıqlamanı, yadımdan çıxmıyor da mənim. O, əmi qızım mahnısı oxumağımın səbəbi oldu. Sanırım, buradan Bakıdan demək, Cərəz Kürdəmir gedəndə, Kürdəmirdən keçəndə, bəlkə də Molla kənd yolu getmişsən, müştəyə. Hə, getmişəm. Oradan Zərdaba yol dönür. Zərdab. Yaman pis yolu idi o yol. Düzəldiblər oranı. Qəşək yolu var. Çox gözəl. Hə, nə yaxşı. Əla yolları var. Qabaq pis gündə idi. Seyfəddin həkim, demək, mən buradan gedəndə bu Kürdəmirdir. O, bax, Molla kənd yoludur. Zərdab yolu var, çöl ərəb yolu deyilir. Zərdaba gedir. O da Ağcabədiyə yaxındır. Ağcabədiyə qədər. Oradan mən Bərdə, Ağdam, bir də Tərtərə qədər. Mən bir şeyi şahid oldum ki, inanın ki, yol boyu bizim şəhid olan əskərlərimiz ki var, Allah rəhmət eləsin. Onların şəkilləri qoyulub, Azərbaycan Türkiyə bayrağı onların başın üstündə yırğalanır. Yəni, çox gözəl təşəbbüsdür ki, o, hər kəndin neçə şəhidi var, orada qeyd olunur. Tamam, Allah onlara rəhmət eləsin. Amin. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Amin. O şəhidləri dünyaya gətirən analarımıza biz baş əyirik. Onlar qarşısında baş əyirik. Onlara minnətdarıq ki, belə iqid övladlar dünyaya gətirdilər. İnanın ki, mənə bir ana zəng elədi, şəhid anası. Kürdəmir rayonunun Şıxımlı kəndindən. Şıxımlı kəndi? Bəli. Mən buradan Eyvaz atanı salam deyirəm. Kifayət ananı salam deyirəm. Onların Fərid adında bir evladı şəhid olub. Bəli, şəhid olub. O mənə dedi ki, bəs o əmi qızın mahnısı mən nəyə görə oxudum? Toylarda o rəhmətli, o Fərid o mahnını oynayırmış. Ancaq o mahnıya oynayırmış. Ona görə də məndən xahiş elədi. Yəni biz o musiqi... Subay olub yoxsa ailəli olub? Onu soruşmamışam. Bəram. O mahnını sevirdi, yəni o mahnıları sevir, bu ana mahnısını sevirdi. Həmişə o toylarda ona qulaq asır, ona rəqs edir. Mən buradan nə demək istəyirəm? Başda bütün analarımız, atalarımız olmaqla, mən Eyvaz kişiyə, kifayət anıya, baş sağlığı deyirəm. Çox sağ olun. Allah onlara səbir versin. Və sağ olun. Fərid övladımızın qəbri nurla dolsun. Bütün şəhidlərimizin, cümlə şəhidlərimizin. Amin, amin, amin. Mən nə deyirəm, valla. Biz onlarla fəxr edirik. Fəxr edirik, qürur duyuruq hər biri ilə. Hər biri ilə Allah qəni-qəni rəhmət eləsin, ruhları şad olsun, yerləri təşəkkür edirəm. Hə, doktor, mənə izləyicilərimiz bilirsiniz nə yazırlar, Südabə xanım. Yazırlar ki, Samir, niyə bu doktor bu günləri migren xəstəliyindən danışmır? Niyə doktor bu günləri bu təzə evdə zob xəstəliyindən danışmır? Niyə doktor bugün bu təzə evdə oynaq ağrılarından danışmır? Deyirəm, danışacaq. Bax, bu dəqiqəni gözləyirdik. Buyurun, migrenlə başlayaq. Əlamətləri necədir? Doktor, bura qoyun. Elə məndə də migren var, elə migrenlə başlasın. Həkim məndə dinləyir. Mən düzəldəcəm. Siz buyurun, doktor. Ümumiyyətlə, migren xəstəliyi dünya əhalisinin böyük problemlərindən biridir. Bir dünya əhalisinin kişilərdə 10-12%-ni, xanımlarda isə 20-22%-ni əhatə edir. 20-22%-i 7-8 milyarda buranda neçə yüz milyonluq bir əhali migren xəstəliyindən əziyyət çəkir Samir bəy. Və bunu qeyd elədiyin kimi ilə dərmanla müalicəsi yer üzündə yoxdur. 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 Müxtəlif üsullar, Amerikan alimləri, İsrail alimləri, Alman alimləri, Türk alimləri hesablayırlar.
ayrı-ayrı ölkələrdə gedirlər, kim botoks vurur, kimi müxtəlif kimyəvi maddələr doldurur, kimi cərrahi əməliyyat edir o sinirin ətrafında. Özləri özlərini aladılar da belə deyək. Müvəqqəti sonra yenə tutur. Bizdə isə tam təbii qaydada müalicəni, Allahın bir qismətiydi deyim, bir yoluydu, tam təsadüf nəticəsində durum deyim, yuxuda gördüm, yox. Tam təsadüf nəticəsində gördüm ki, bu təbii yollarla əmələ gəlir. Ağrılar müxtəlif formada özünü göstərə bilir. Ağrılar bəzən boyundan tutur, qalxır bir tərəfli gözün bir tərəfinə, biraz qalır gözüm çıxsın, bəzən ürək bulanma verir, gücdə olanda qusma verir, gözünün qabağında qara nöqtələr olur, qulağında səs ola bilər, baş gicəllənmə ola bilər, bəzən deyir, bir tərəfim birdən stakanı tuta bilmirəm, əlimə yerə düşür. Elə bildim, paraliz oldum, sonra açılır. Bəzən görmə itirir, deyir, elə bildim, kör oldum, sonra görmə bərpa olur. Və əsəb olurlar, gərgin olurlar. Xüsusilə qadınlarda ən çox menstrual sikil vaxtı, yəni ay başı önü başlayır, ya qutaranda başlayır. Yuxusuzluq, xüsusilə başını yüyəndə insanlarda tuta bilər bu ağrı. Külək olanda ola bilər, hissli olanda, az qalanda ola bilər. Bir də bu adamlar kəskin işığa baxa bilmirlər, kəskin səsi, güclü səsi eşidə bilmirlər, pis təsir eləyir. Və təbii ki, ona görə də miqren xəstəliyinin müxtəlif formalarda, həm alın nahiyyəsində gicə forması var, alın forması var, orada tutur ağrı, gözə vurur və yaxud da boyun dedim. Birdən-birə qəflətən tənəfis pozulur, deyir, mən nəfəs ala bilməm, görən nə oldu mənə? Sürü də açılır. Yəni, bax, müxtəlif bu qədər özünü formalarda göstərə bilir. Ancaq təbii ki, bunun biz dediyim kimi arı ilə, zəli ilə, qurbağa ilə, müxtəlif bitkilərlə, təbii vasitələrlə əmələ gətirir. Niyə? Miqren nə deməkdir? Miqren o deməkdir ki, bir an damar sıxılır və beyin toxumasında gedən oksigeni miqdar azalır. Yəni, qanı miqdar azalır. Ona görə də o ağrı verir. O ağrı ilə göstərir özünü. Və oraya isti qoyanda, masaj eləyəndə, banka qoyanda, isti duş qəbul eləyəndə, kofe içəndə, qara tünd çay içəndə, o kafein müəyyən qədər o damarı genişləndirdiyi üçün, görürsən ki, biraz yüngül, forma, yüngül formada ağrını keçirir. Orta formada ağrı biraz yüngülləşir, ağır formada da heç təsir eləmir. Ona görə də, yəni miqren xəstəliyinin müalicəsində, dediyim kimi, çox gözəl, yüksək nəticələrimiz var. Elə miqrenin hesabına da, müalicəsi hesabına da dünyanı gəzirik və siz həmişə sual verirsiniz. Bu necə olur? Yəni, onun hesabına dəvət edirlər, gedir, müalicə oxuyuruq, deyirik. Amma doktor, bu xəstəlik kökündən müalicə edirsiniz də siz? Bu xəstəliklər belədir, Samir bəy. Bu saydım. Yüngül formum var, orta formu var, ağır formum var. Biz o, bütün formaları müalicə edirik. Ancaq, tutaq ki, bir insanı müalicə elədim. Deyir ki, sizə yas yerinə getmək olmaz. Sizə kəskin kondisionerin qabağında oturmaq olmaz. Ondan sonra özünü qorumalısan kəskin stresdən. Bu adam bunları eləmirsə, ağrılar tuta da bilər, tutmaya da bilər. Ona görə də ancaq normal qaydada, qaydalara riayət edilən hər bir adam baş ağrısından azad olur. Bizdə məsələn təsəvvür eləyin ki, hər 100 xəstədən İl ərzində 100-100-dən bir ya iki xəstə pavtor, yəni təkrarı müalicəyə ehtiyac ola bilir. Təkrarı müalicəyə. O da yenə deyirəm, o adamlardadır ki, ağır miqrendir və yaxud da ki, ailə şəraitindir. Birini mən gördüm, heç cür əmələ gəlmir. Sonra məlum oldu ki, evdə çox kəskin bir çətin şərait var. Yoldaşı spirtli işi qəbul edir hər gün. Ondan sonra əsəbidir, gərgindir, bunu vurur, söyür, qaynənə bir yandan. Və bu qadını mən neyim? Axı, mən neyim? Onun şəraitindən düzəldə bilmərəm. Düzdür. Güngülləşdirir, rahatdır. Yoldaşı xanımını vurur, doktor. Bəli. Vay, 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 vay. Yox, indi o elə bir şey... O xəstəliyin əlaməti. Görünməmiş şeyə deyil. Yox, xəstəliyin əlamətidir. Yəni xəstəliyin əlaməti deyil. Xəstəlik güclənir də. Yox, o kişinin xarakteridir. Ailənin xarakteridir. O quruluşudur. Onun da həkimin dəyişmək imkanı yox təbii ki, ancaq normal insan olanda çağırırıq, başa salırıq ki, bu yoldaşın xəstədirsə uşaqların da xəstə olacaq. Çünki əsəbi qadın uşaqlarını döyəcək, uşaqlarına qışqıracaq, sənin heyfini, qaynənəsinin heyfini, bəzən hətta qaynatasının heyfini az olur, qaynata gəlini çox istəyir. Onun heyfini uşaqlardan alacaq. Nə tam əlim, bu reallıqda biz yaşayıb görmüşük bunu.
Qaynata şu gəlinə nəfəs alın. Düzdür. Hə, yaxşı gəlinə təbii ki. Bəli. Allah hamısını Allah hamısını hə, yaxşı hamıya yaxşı gəlin qismət eləsin. Hə, və təbii ki ona görə də bu qaydalarda mütləq o sualına cavab verirəm ki, mütləq mənada hamı xəstənin sağalmasına çalışmalıdır. Xəstə, həkim və xəstənin sahibi bir olanda istənilən xəstəliyi sağaltmaq mümkündür sanırım. Doktor, bəs bu zob xəstəliyi ilə bağlı, yəni kör-körana hər kəs gedir zobunu kəstirir. Səbə sənin yoxundur? Yox, məndə miqren əzab verir mənə. Miqren xəstəsən sən, heç müalicə eləməmsən, gələ bilər. Bir dəfə Seyfəddin həkim dedi qurbağa ilə qorxumla yaxın getmə. Yox, məcbur deyil qurbağa. Yəni orada qurbağa məsələn yuxuda 4 dəfə tutur ağzımdan. Hər dəfə də 2 gün yataqda qalır. Yox, çoxdur. Çoxdur. Müraciət eləsə kömək eləyəcəm Südəbə xanıma. Südəbə xanım, yəni, səndə nə tərdə əlamətləri? Bir də saydığı kimi. Həkim necə bilirsən, əsas bu gözümün üstdən tutur bu tərəfdən. Əvvəl elə bil başımın içinə isti nəsə tökübsən, qaynar. Bir xeyli ilə qalandan sonra birdən başımın içi buza dönür. Elə bil lay-lay buz qoyubsan. Vay o gündən o buz açılır. Elə bilirəm, milyon qarışqa yeriyir başımın içində. Nə gözüm görür, nə başım qalxır. Bütün hər yeri bağlayır, otaq qaranlıq, mən uzanmalıyam. İğnə də ağır kəsən də kömək eləmir həkim. Ağır axır vaxtlar ayda 4 dəfə tutur məndə ağzından. 2-3 gün hər dəfə qalıram yerimdə. Özdə Südəbə xanımı... Dura bilmirəm. Südəbə xanımı, insan var ki, onun beynin 1% işləyir ya işləmir. Südəbə xanımın beyninin 101% işləyir. İşləyir. 100-dən də artıq. Yəni şairlər Allaha yaxın adamlardır. Gecə saat 2-də 3-də birdən vəh gəlir ki, filan şeir durur onu yazır. Bax o həqiqət deyilədi. Birdən gecədə durub yazırsan. Yeməyi qazanıb kənara qoyub yazırsan. Gecə də gəlir, gündüz də. Sən qarışdırma. Gündüz də olur. Səmir demişdim hamısını deyim mən. Gündüz də gəlir oradan Aristova. İlan pərləri. Gündüz işıqda çölbəyə. Adətən deyirlər gecə gəlir, qaranlıqda gəlir. Hər zaman gəlir. İstedadlı adam hər zaman gəlir. Və yazdığının təsir altında bir də görürsən yata bilmir səhərə qədər. Çay Allah deyirəm nəsə yadımdan çıxdım. Və ya oturur ağlayır və ya sevinir ki, bu nə gözəl alındı və ya da ki, nə yaxşı bunu tutub yadımda saxlaya bildim. Hətta bəzən yuxu görür, yuxudan durur yazırlar. Allahın o verdiyi bir vergidir. Mənə indi bir, mən elə sualına cavab verməmiş istəyirəm, hamıdan bir üzrxahlıq eləyəm ki, mənim cavab verə bilmədim mən kənarda. Bu adamlar bilmirlər ki, 5 dəfə, 10 dəfə, 20 dəfə, 30 dəfə, 40 dəfə zəng eləyir. Mən onu götürsəm, 500 manat telefon pulu gəlir, Seyfəddin. Məndən başqa yox. Yox, zəng eləyən adama da. Ona da ziyanlıq ona da gəlir. Ona da ziyanlıq gəlir. Və mümkün deyil elə. WhatsApp-la zəng eləndə cavab verirsən. WhatsApp-la yazanda cavab verirsən. İstirahətdə olanda doktor. Hə, ona görə də təbii ki, insana... Pambıq günü hərdən almışsan orada? Yox, yox, bu dəfə heç nə almamışam. Əliboş gəlmişsən? Bu dəfə əliboş gəlmişəm. Niyə doktor, Türkiyədə ucuzluq, paltar. Yox, bu dəfə elə getmədik də, bir dəfə istirahət idi. Doğrudan Allahın da olsun, bir dəfə istirahət idi, təzə gəlmişdim də onsuz da. Hə, nəsə sözüm ondadır ki, zob xəstəliyində bu dəqiqə hədsiz dərəcədə insanları, xüsusilə uşaqları, böyükləri incidir. Yaş ucu artıq həmişə qadınlarda daha çox olur, indi kişilərdə də artıq miqdar artıb. Onlarda boğulma şəklində göstərə bilər, bəzən deyir ağrı verir, bəzən əsəblərini pozur, kəsin arıqlama verir, əllərində əsmə verə bilir, tərləmə verə bilir. Ondan sonra yuxu pozğunluğu ola bilir. Bütün bəzi zobun digər bir formasında şişmə verə bilir, kökəlir, halsızlıq yaranır, qəbizlik yaranır və yaddaşsızlıq yaranır. Yəni 15 milliqramlıq bir orqan orqanizmdir. Orqanizm sıradan çıxar. 15 qramlıq bir orqan saçdan dırnağa qədər. Dırnağı da tökə bilir, saçı da tökə bilir. İnsanın sonsuzluq verə bilir, kişiliyinə əlindən ala bilir, xanımına əlindən ala bilir. Hər şeyə təsir eləyir. Durduğu yerdə ağlayır, gözündən yaş gəlir, əsir, coşur, boğulur və bütün növ zob xəstəliklərində qurbağa ilə müalicə möhtəşəmdir. İstər tiroidit olsun, istər difuz toksik zob olsun, istər düyünlü zob olsun, istər qarışıq forma olsun və eyni zamanda təbii ki tiroidit, haşometr xəstəliyi olsun. Tüm zob xəstəliyində qurbağa ilə, arı ilə, zəli ilə, təbii məlhəmlərlə müalicə, siz də onun şahidisiniz. Bəli, şahidiyəm bütün qohum əqrabamda nə qədər zob xəstəliyindən əziyyət çəkənlər var idi. Hamısına Allah kömək olsun. Sana sağ olsun, hər bir qohumun da var idi. Hələ bir neçəsi də nömrələri istəyiblər, siz burada olmayın. Gəlmədilər onlar yalnız. Öndə mən təzə dünəndən işə çıxmışam. Dünəndən artıq, doktor artıq buradadır. Gedən Plenum Klinikasına 3
3-cü mikrorayonda 20 yanvardan bir damca düşün aşağı çox rahat bir yerdədir. Rayondan gələnlər üçün də elə şəhərdə yaşayanlar üçün də Prenum klinikasıdır. 1-ci mərtəbədə Seyfəddin Əsəd orada rəhbərlik edir. Zəng eləyib gəlsin. Amma zəng eləyin gələn. Əlaqə telefonu sabah neçədə gələr? Əlaqə telefonu 055-250-1080, 070-236-1111, 050-635-0422, YouTube-da, Instagram-da, Facebook-da hər yerdə Seyfəddin Əsəd var. Axtarın, arayın və xüsusən bax bu məcundan əldə etmək istəyənlər, cinsi zəiflikdən əziyyət çəkənlər, prostatında problem olanlar, sonsuzluqdan əziyyət çəkənlər, cinsi həvəssizlikdən əziyyət çəkənlər bu məcunu sadəcə olaraq bizdən ala bilərlər. Daha doğrusu Seyfəddin Əsəddən ala bilərlər. Çünki biz bunu şərq ölkələrinin birində sifariş veririk. Tərkibində heç bir kimyəvi maddə yoxdur. Tam orqanik, badam yağı, püstə yağı, avokado yağı, üzüm çəyirdəyinin yağı var tərkibində, arı məhsulları, arı südü. Tərkibində o qədər gözəl elementlər var ki, Mendeleyev cədvəlindəki bütün elementlər, bax, burada yer alıbdır. O cümlədən propolisimiz də var, təbii antibiotikdir, xəstəliklərə qarşı sizin immunitetiniz güclü olsun deyə təbii propolisimizi də biz sizə təklif və təqdim edirik. Bax, propolis də var. Mənim bir təbrikim var, sizə bir şeir denən görüm. Təbrikim nədən ibarətdir? Bugünləri Anar qardaşımızın övladı Adəmin doğum günüdür. Adəm balamı təbrik edirəm. Allah onun canını sağ eləsin, toyunu, büsatını görək. Elə Anarın özünə mən buradan göz aydınlığı verirəm ki, Anar, yaxşı ki varsan, bu təbriklərə mən də qoşuluram, bütün tam səmimi heyəti qoşulur. Və əlbəttə ki, mənim dəyərli dostum Müğənni Xanış Şöhrətoğlu da sizi təbrik edir, təbrik edirik. Üstə baxan bir şeir söyləyin, oradan görən fon musiqilə gəlir səsi. Divanə eşqimi, dəli sevgimi, hər gün müqəssir tək dizə çəkirəm. Könlüm anlamır ki, ağlım deyəni, nə qədər alova közə çəkirəm. Ürəyim bir simruq quşuna dönüb, göz yaşım buludun yaşına dönüb, hər gecə dərdimin başına dönüb, iğnədən keçirib bizə çəkirəm. Müqəddəs bilsə də məhəbbətini, əymədi önündə şux qamətini, İrəvan qızının qəbahətini üzünə söyləyib gözə çəkirəm. Gözəl. Özümü sevmişdim səni sevəndə, heç kəsi sevmədim özümdən sonra. Bir gözüm var idi, kör oldu sənsiz, özgə göz gəzmədim gözümdən sonra. Biz ki çox sevirdik bir-birimizi, kimin qarğışıydı, ayırdı bizi, nə eylərəm o məni gəzdirən dizi, sənsiz şikəst olan dizimdən sonra. And olsun bu yerə, and olsun göyə, tək sən hakim oldun məndə ürəyə. Ayrı söz demərəm bir də kimsəyə, o sənə dediyim sözümdən sonra. Mən elə sevmişəm, kim duyacaq ki, yolumda canını kim qıyacaq ki, Südabə elə bir iz qoyacaq ki, kimsə gəlməyəcək izimdən sonra. Təşəkkür edirik Südabə xanım, çox sağ olun. Və hörmətli tamaşaçılarımız, bir yeni də kampaniyamız var. Nədir kampaniyamız? Söhbət Silk Plaster maya aboylarından gedir. Yəni, deyir o, eşitdik, eşitmədik, duyduq, duymadıq deməyin. Bu maya aboyları da bilirsiniz ki, ölkəmizə Rusiya Federasiyasından gəlibdir. Tam malın orijinalı bax budur. Çünki buna oxşayan başqa adda çox məhsullar var, tağım əlim. Amma silk plaster sözünə mütləq diqqət edin. Nəqdi, kreditlə, özə daxili kreditlə biz sizə bunları təklif edirik. Ünvanları Evrohom Ticarət Mərkəzi idi. Yəni, ekologiya postu ilə üzbəz, oranı hamı tanıyır. Hər kəs gedib oradan rahatlıqla ala bilər. Belə də ki, ölkəmizin hər bir yerində tikinti materialları satılan bazarlarda, o cümlədən divar kağızları satılan mağazalarda var. Kimin evinin divarlarında nəmişlik varsa, rütubət varsa, hər il divar kağızını dəyişirsə, ümumiyyətlə, revmatik xəstələrə, astmatik xəstələrə çox
uyğundur, allergik xəstələrə. Çünki bunlar heç bir fəsad törətmir. İndi də Sədərək Ticarət Mərkəzində, o Şirniyyat Bazarına yaxın bir bazar tikilib yeni. Orada düz bir məçidin yanında yeni bir mağazamız fəaliyyətdədir. Mən çəkiliş eləmişəm, indi oranda reklamı gedəcək bir-iki günə tanıyın. Rayondan gələnlər, başqa şəhərlərdən gələnlər, elə Sədərəyə alverə gedənlər, alış-veriş edənlər. Bilin ki, orada məçidin yanında Silk Plaster'ın yeni bir mağazası fəaliyyətə başladı. Telefonunu görürsünüz, nəqdi, kreditlə, heç fərqi yoxdur. Əsas odur ki, alın, istifadə edin. Reklamlardır efirimizdə. Reklamlardan sonra davam edəcəyik. Əlbəttə ki, Tağım Əli Məli sizin üçün gözəl bir nəğmə hazırlayıb ki, birazdan ilərləyən dəqiqələrimizə təqdim edəcəyik. Reklamlar. Hə, Südabə xan, valla mən də yanıram istidən. Bizim yoxdur elə baseynimiz. Bütün günü baseynindəsən, maşallah olsun. Ona görə gəlmirsən də bura. Da niyə gəlim? Gözəllik İsmaylıda, yaşlılıq İsmaylıda. Bizə bilirsən, Südabə xan. Yox. Bəni batmırsan baseynində. Uşaqlar batmağa qoymurdu. Hə, qoymur, çıxardı. Uşaqlar dönür, versin ki, Südabə xan uşaqlarla gedir çimir. Nəvələri ilə çimir. Gəşəkdir, yayın ki, istidir də, istilər də yamandır. Sadə rezin balonlar var, hava vururlar, heç narahatçılıq yoxdur. Antalya'da ondan çimirdi. Mən yox, mən ki, mən üzgüçüyəm, mən aitə, Kür qırağında böyüyən adam ya. Doğrudan doktor. Desən ki, onu rezin desən, doldurursan, qoymur batmağa da. Yox, mən onu deyim, üzə bilmən adam. Üzgüçülərlə oturmuşuq burada, Seyfərdin Əsəd üzgüçü. Mən da bu kanallarda Kürdə, Kür qırağında keçmişəm Kürümə. Oy. Bizim Kürdə böyümüşük, Kür. Kür dərin olar amma, hə? Dərinlədir. Dərindən başqa aparır adamı, söhbət dərindən gedir. Qorxu da qorxu. Gəlir adamı, adamı qorxu gəlir. Birinci dəfə keçəndə... Kürü keçəndə, bəli. Tutaq ki, ora çıxmaq istəyirsən... Bir metr, bəli, oradan bəli. Oradan belə düşməzsən ki, su sən aparsın ora. Yoxsa oranı götür kesin, sən başqa... Dəniz kimi dök ki, rahat olasan, yəni, aparır. Bu nə danışır? Hə, yəni, elə olur ki, birinci dəfə tam əlimiz üristilə, mən Kürün kənarına, sən demə ayağımı qoysam, ayağım yerə dəyərmiş. Gördüm, gedirəm. İçimdə bir qorxu yarandı ki, mən getdim, apardım. Yəni, ayağımı vuran dördüm yerdədir. Yəni, elə bir qorxu verir adamı. Yəni, aparır adamı. Hə. Onun gərək orada güclər verir. Təcrübə qazanandan sonra keçirir. Ondan da gərək çox istifadə eləmirsən. Amma, tamam, Kürdə də indi baxan izləyicilərimiz var. Az eşitməmişik. Ölən çoxdur. Nə qədər adamlar ölür. Mən buradan tövsiyə edirəm ki, çox qorxuludur. Uşaqlarınızı buraxmayın. Hürmətli bizə baxan valideynlər, övladlarınızı buraxmayın, körpə balalarımızı buraxmayın, Allah onları qorusun. Yəni, Kürdə çox adamlar boğuldu, batdı, öldü. Ki, biz keçən dəfə kimi eşitdik, bizim aktrisamızın BBC nə idi? Gedib orada paltar yumağa gedib, nə yumağa gedib, paltarlı zadı Kürdə aparmışdı. Yox, sanırlar üzən adamın özü də bata bilir. Niyə? Üzən adamın özü də. Bəli, xamlıq eləyir, yorulur. Yox, orada, yox, başqa bir tərəf var. Qoldan gərək üzə bilən adam. Yox, qoldan çox istifadə eləyəndə yorulur adam. Üzgüçü bilir, arxası üstə durur, Kür istəyirsən 10 kilometr aparsın, bir sütq aparsın, suyun üstə qalır. Kürün fərqi odur ki, sürətdə axınmı var, ondan başqa çiləkən deyirlər. Kürün altından, o suyun altında olan müxtəlif bağlamalarda ayağın ilişə bilər. Çıxarda bilməzsən, bata bilərsən. Ona görə də təbii ki, təhlükə. Ehtiyatda olmaz. Ancaq Kür həyat, mən din əvvələr aparmışdım, balaca. Qorxurlar, nə qədər elədim, getmirlər, çox da yaz yerdəcə. Suyu təmizdir, hə, su? Tam təmiz deyil, çünki yağış yağır arada. Biz tərəfdə dərindir. Təmizdir. Biz tərəfdə əhəmiyyətlidir, əmrət dərindir. Yox, təbii ki, dərindir. Yox, yox, mən üzən adamdan danışıram, üzə bilməyən adam üçün hər zaman təhlükədir. Doktor, vaxtımız çox az qalıb, ifamız olacaq. Mən istəyirəm bu zəli ilə, elə Kürdən danışdan zəli yadıma düşdü. Çox adam deyir ki, yayda zəli qoymaq olmaz. O günləri mənə bir nəfər deyir, mənlə mübahisə edir. Deyirəm, o zərinin, mən Seyfəddin Əsədlən illərlə bir yerdəyəm. Bəli. Yəni, Seyfəddin Əsəddən çox bilməyəcəksən ki, zərinin... 365 gün hər zaman, xüsusilə də yayda daha qiymətlidir. Çünki yayda insanlar tər itirir, tər vasitəsilə orqanizmə suyu itirir, qan qatılaşır. Ona görə yayda infarkt daha çox olur. Zəli qoyduran adamlar, xüsusilə koronavirus dövründə ölümü sıfıra salır. Çünki qan daimi duru saxlayır. Qoymir infarkt tromb əmələ gəlsin, infarkt əmələ gəlsin. Bəzən görürsən, insanlarda o trombun nəticəsində müxtəlif ağırlaşmalar əmələ gələ bilər, ölümə qədər gətirib çıxara bilir. Zəli qoyduran adamlarda miqrenlə müalicəsində, istər müxtəlif varikoz damar xəstəliklərində, babasil xəstəliyində, qanaxma ilə gəlir, xəstə ağrı ilə şiddəti zəli qoyursan, o dəqiqə qanaxmanı dayandırır, ağrısını götürür Samir bəy. Və
Və eyni zamanda qan təzyiq xəstəliyi, səssiz ölümdə zəli qoyduran adama istəyirsən təzyiq hara qalsın, onda o kriz verə bilməz, mümkün deyil. Çünki qan duru olur. Zəlinin içərisində olan 250-dən artıq fermentin ən vacibi hirudin fermentidir ki, qan duru saxlayır. Bugün insana kleksan vurdurur koronavirusla və çıxanda da iynə dayanır. Koronavirusla müalicə alan adam 10 gündə, 15 gündə, 20 gündə, 1 ayda, 2 ayda qəflətə ölüm baş verir. Çünki tromb əmələ gəlir, onu eləyir. Zəli qoydurursa bu proses mümkün deyil. Hmm. Zəli həyatdır. Zəli Amerikada ən bahalı bir müalicədir və insanlar hər adamın əli çatmır ona. Azərbaycanda bu əl çatır deyən çox bizə də təəssüf eləyirəm ki, xeyli son vaxtlarda ayaq kəsmələrə rast gətirir. Şəkər xəstələrinə aparır, zəlini birbaşa ayağına qoyursam edir. Bu da verir qangrena və ayağı ki, kim qoydu? Nə bilim, qonşu, nənə, gözəllik salonu, bərbər, dəllək, nə bilim, kimi desən, hamı zəli qoyur. İndi mən görsəm, baxasan, hamı yazır ki, gəlin mənə dərs keç. Bu ölkədə, bu sahədə diplom olan birci adam mənəm. İkinci adam göstərsin, mən heç nə bilmirəm. Mən də deyirəm ki, deyirəm, bu məktəb yoxdur Azərbaycanda. Sənin haqqın yoxdur, sən tibbisi olmadan, həkim olmadan o diplomal yalandan bir kağız verirlər, pulunu alarlar, sən gedir camata zəli qoyasan. Bir zəli bir insanı öldürə bilər. Gedir sudan tutur, zəlini qoyur. Elə olmaz ki, hara istəyir, ora qoyur. Ancaq zəli möhtəşəmdir, zəli sağlamlıqdır. Üzdə olan qırışları, ondan sonra ləkələri təmizləmək üçün, üzü dağıtıqsı nöqtələrə qoyanda üzdə olan o qırışları aradan qaldırır. Zəli min bir dərdən dərmanı samirdir. Dostlar, əlaqə saxlamaq istəyəcəksinizsə, mən buradan evimdən səslənirəm. Evimdən səslənirəm ki, təbii üsullarla müalicəyə siz sadəcə və sadəcə doktor Seyfəddin Əsədlə başlamalısınız. Çünki tam zəmanətli, tam sağlıqlı, tam etibarlı Seyfəddin Əsəddir. Bitkilərlə, zəli ilə, arı ilə, qurbağa ilə sizi tam təbii olaraq müalicə elətdirir. Telefonu da aşağıdadır, görürsünüz. Bax, bu nömrə ilə əlaqə saxlayın. Sudəvə xanım, sizə təşəkkür edirəm. Çox sağ ol. Gəldiyiniz üçün. Doktor, sizə təşəkkür Mən edirəm. Mən təşəkkür edirəm ki, evini xoş gördük, mübarək olsun. Hər zaman toylu pusatlı olsun. Bir daha təşəkkür edirəm istedadınla. Azərbaycanın çox gəncinə gələcək çörək verirsən, sənət verirsən, tanıdırsan. Dünya TV bu sahədə çox mükəmməl bir iş görür və Tağı müəllimə təşəkkür edirəm, Sudəvə xanıma. Təşəkkür edirəm, gözəl gənc oğlanlarımıza təşəkkür edirəm, operatorlarımıza və bu sahədə əmək olan hər bir kəsə. Tağı müəllimin gözəl səsini işləyir. Sizə də xüsus təşəkkür edirəm. Çox sağ olun, çox var olun, əziz tamaşaçılarımız. Sabahları eyni saatda, eyni vaxtda, yenə də evimizdə qonaqlarımız olacaq. Tam səmimini gözləyin. Buyurun, Tağı müəllim. Saçlar her yana elvan dudağından O gülücünün hastasıyam seni sevenden Derdime elac isterem derman dudağından O gülücünün hastasıyam seni sevenden Derdime elac isterem derman dudağından O sözler isterem o şirin dilinden bir sevgi
peşman dudağınla. O gülücünün kastesi hem seni sevenle, derdime elac isterim derman dudağınla. O gülücünün kastesi hem seni sevenle, derdime elac isterim derman dudağınla. O sözler isterim, o şirin dilinden bir sevgi. Saçlar her yana elvan dudağından.